Ədainin bir belə də məşq prosesi oldu. Mən şəxsən zövq aldım. Dedim, maşallah, əhsən. Hə, qardaş, bu damara, damara düşməyə bilir. Bir deyə damara düşür, musiqi qalır burada. Amma damara düşüb, sən yeriyə-yeriyə gəldin ürəyəzim. Elə yeriyə-yeriyə mən istəyirəm, gələsən, bax, bu önə bir canlı musiqi təqdim eləyəsən, fədaya yardımlıdan. Buyuraq, əzim. Yuxuları oğurlanmış bir ömür. Ata ömrü cəfələrdə itəndə, ana ömrü təklənən bir ömürdür. İki ömrün cəfasını daşıyıb, həsrət ilə yüklənən bir ömürdür. Həsrət ilə yüklənən bir ömürdür. Eşk olsun fədai qardaşıma, maşallah. Bir dağ enel değil, ana duymak neler değil, neler değil, neler değil. Ana duymak hüner değil, hüner neymedir ya, yalvarırım senedir ya, gel anama, gel anama, değmedir ya, değmedir ya, değmedir ya. Çıktı bu cadı başına.
Fədai yardımlı. Ay Fədai. Gəl ürəyimə dəymə qurban oğlum. Abi nə gözəl ifa. Gözəl ifa. Əhsən söyləyir.